Salam, axşamınız xeyir olsun. Göndərdiyim sınağın izahına baxaq. Cümlələrin birində altına xətt çəkilmiş söz yerinə görə həm əsas, həm də köməkçi nizəsi hesab edilə bilər. Edən başlayacağım. Kaş bu işi ciddi görə. Görə nəyi də? Bunu ancaq feil kimi düşünəcəm. Nə oxuyur, nə yazır. Nə, nə. İnkar bağlayıcıdır. Ancaq bu olacaq bağlayıcı. Və nə, nə də olanda xəbər təsdiqdə olmalıdır. İnkarda olmaz. Əvvəla, bu ancaq olacaq modal, ara, ara söz. Səndən başqa hamı ilə görüşmüşdü. Səndən savayı. Səndən savayı deyə bilirəmsə, burada ancaq qoşma kimi düşünüləcək. Başqa səndən hamı ilə olmayacaq. A variantında, maşını səndən sonra alaram. Yəni, sən alarsan, mən səndən sonra alaram. Burada səndən sonranı qoşma kimi düşünəcəm bir dəfə. Bir də deyir ki, maşını səndən sonra alaram. Yəni, başqa vaxt alaram. Biraz zaman keçər, sonra alaram. Bir dəfə zərf kimi düşünəcəm. Bir dəfə sən alarsan, mən də səndən sonra alaram. O mənada qoşma kimi. Bir dəfə zərf, bir dəfə qoşma kimi. A variantıdır cavab. 22-də. Mürəkkəb sözlərdən biri iki düzəltmə sözdən əmələ gəlib. Enli düzəltmədir, kürək sadədir. Bəstə və boy sadədir. Üzü və yumuşaq, ikisi də sadədir. Ədəbiyyat şünaslıq bu düzəltmə sözdür. Açıq, qəlbli. İki düzəltmə söz birləşib, mürəkkəb söz yaratdı. Hansı cümlədə ədat əsas nitq hissəsi üzərinə artırılmışdı? Qoysana uşaq çayını içsin. Burada qoysana bütövlükdə ədatdır. Uşaq çayını içsin. Burada ədat artırılmayıb. Səni bircə mən müdafiə etdim, amma əleyhinə səs verdi. Burada yalnız mən bütövlükdə bu olacaq ədat. Maşını burada saxlama. Azca qabağa ver. Bu qalsın. Dəvəcə böyümüsən, köşək çağlayın yoxdur. Dəvə qədər, köşək qədər burada qoşmadır. Kənddə çox qohumu olsa da, Firəngiz xala tək yaşayırdı. Tək burada zərfdir. Olsa da ədatdır. Tək başına işlənib. Çox da saydı. C bəndidir. Az qabağa ver. Az zərfinin üzərində bu ca ədatı işlənib. Cavab olacaq. C bəndi. Hansı ismi birləşmə deyil? Qızıl kəmər, əsas tərəfi adlarla isimləşmiş sözlərlə ifadə olunubsa, kəmər burada olacaq isim və ismi birləşmədir. Oxumaq istəyi, istəməkdən istək onun istəyi, isimdir, olacaq ismi birləşmə. İsmi birləşmənin aslı tərəfində məsdər ola bilər. Ona görə B variantı getdi. Oxuduğum dərs, əsas tərəf isimdir, oxuduğum, dıq üstə gəl mənsubiyyət, aslı tərəfdə feil sifət ola bilər. Bu da getdi. Sənin gülməyin yiyəli hal, məstər, mənsubiyyət. Demiş ki, bu düstur olanda yiyəli, məstər, mənsubiyyət. Bu ismi birləşmədir. Dıq üstə gəl mənsubiyyəti harada gördünüzsə, əvvəlində nə olur olsun. Bu həmişə feili birləşmədir. Cavab olacaq D bəndi. Yalnız sual əvəzliyinin köməyi ilə düzələn sual cümləsini müəyyən edin. Onun indi işləri necədir? Burada bəs ədat var, çıxdım. Bu qədər kitab bəsdir. Burada sual əvəzliyi yoxdur. Bəs sən də mi gedəsən? Bəs ədat, mi ədat çıxdı. İmtihan nəticəsi yaxşı oldu ki, ədat yalnız sual əvəzliyi deyir. Onun indi işləri necədir? Necə sual əvəzliyinə yaranmış olacaq? Cavabımız A bəndi. Hansı cümlənin xəbəri icbar növdə olan təsriflənən feildir? Ağa qonaqlar üçün toğlu kəstirdi. Kəsmək, kəstirmək, kəstirdi. Rasim otağa girib işığı yandırdı. Özü yandırdı. Bu olacaq məlum. Qadın sınmış qolunu həkimə göstərdi. Göstərdi, özü göstərdi. Ana soyuq olduğu üçün oğlunu qalın geyindirdi. Geyindirdi, özü geyindirdi. Əsker bayrağı təpənin başına qaldırdı, özü qaldırdı. Amma kiməsə kəstirib. Bu olacaq icbar növdə. Qaldıq burada cavabımız A variantı 39-da.
Hansı nümunədə təyin işarə vəzniyindən ifadə olunmuşdur? Hansı cümlədə qaldıq bircə dəqiqə? Hansı cümlədə nümunədə təyin işarə vəzniyi ilə ifadə olunmuşdur? Bunu sənə ulu xaqan bağışlamayacaqdı. Nəyi burada işarə vəzniyi tamamlıq vəzifəsindədir? O da sənin kimi çalışqandı. Burada sən şəxsə vəzniyi, o burada kim mübtədadır? Bu əlinin evidir. Nə burada mübtəda kimidir? Elə biz də səninlə danışırdıq. Elə ədatdır. O işdən xeyri gəlməz. Hansı işdən? O işdən. O ya hansı sualını verirsinizsə, işarə əvəzliyidir. O ya kim sualını verirsinizsə, o əvəzliyinə şəxs əvəzliyidir. Gül ey nazlı vətən, odlar torpağı, odlar torpağı, duz sürək hazıra qəhrəmanlara. Burada xitabın əlavəsi var. Ey nazlı vətən dedi, yəni izah etdi tirədən sonra odlar torpağı. Burada xitaba aid əlavə. O, indi dördüncü, yəni axırıncı məktubu yazırdı. Kim yazırdı o? Nəyi yazırdı məktubu? Hansı məktubu? Dördüncü məktubu. Yəni, hansı axırıncı? Dördüncü məktubu izah elədi, təyin oldu. Bu dördüncünü deməklə axırıncı bilmədi, yaxud dördüncü hansıdır? Axırıncı onu izah elədi. Deməli, təyinə aiddir, cəbəndi. Həmcins üzvü cümləni müəyyən edin. Həmcinsdə sadalanma olur və sadalanan bir cümlə üzvünə əlaqələnir. Rafiq danışdı, amma daha sonra o susdu. Danışan Rafiqdir, susan o mübtədasıdır. Burada sadalanma yoxdur, mürəkkəb cümlədir, tabisiz. Gedən odur, gəlməyən mənəm. Burada mürəkkəb cümlədir, sadalanmalar yoxdur. Nə maşın vardı, nə də adam vardı. Ayrı-ayrı mübtədə ayrı-ayrı xəbərlərlə əlaqələnir. Stolları həyətə düzən o düzdür. Qonaqları da çağıran odur. Sadalanan xəbərlər bir mübtəda ilə əlaqələnir və burada xəbərlərin həmcinsliyi var. D bəndi. Gözlüyün, gözlüyün gəlirəm. Burada həmcinslik yoxdur. Təkrarlanan feildir. Cavab olacaq D bəndi. Kitablardan biri quruluşca fərqlidir. Dostlar sözlə ibarət ifadə olunub sadə xitabdır. Ay ata, köməkçini çıxıram bir sözdür, sadə xitabdır. Təbriz, dərya kimi dalğalan çağla, sadə xitabdır. Ötərsiniz, ondan şən-şən durnalar, sözdür, sadəcə xitabdır, sadə xitabdır. Gözlərin dolmasın, ey nazlı pəri, nazlı pəri. Söz birləşməsinə ifadə olunmuş xitab, mürəkkəb xitabdır. Ona görə cavab olacaq, ebəndir. Verilmiş cümlələrdən biri ümumi şəxsi cümlə deyil. Qoy sizi irəli çəkib direktor qoysunlar. Kim? Onlar. Bu qeyri-müəyyən şəxsi cümlədir. Cəbhə boyu snayper postlarına rast gəlirsən, tək sən yox, hamı rast gələ bilər. Bu ümumi şəxsi cümlədir. Ziyarətə gələn düşməndən heyf almazlar. Hər kəsə aiddir, içərisində mübtəda yoxdur, ümumidir. Keçənə güzəş deyərlər. Ümumidir. Pilləkəni pillə-pillə qalxarlar. Bu da ümumidir. Davam edək. Vermiş cümlələrdən bir ümumi şəxsi dedik. Burada cavab olacaq A variantı. Çünki qeyri-müəyyən şəxsi cümlədir. Sözlərin birində mənsubiyyət şəkilçisinin yazılışında səhvə yol verilib. Mənafeyim y bitişdiricisi yazılacaq. Otağın havası s bitişdiricisi. Həyatın sonu burada. Problem yoxdur. Aynurun atası, çayın mənbəsi yox, çayın mənbəyi. Mənbə, mənafi, mənşə, tali, mövqi, su, nə? Bunlar ancaq y bitişdiricisiylə dəyişəcək. E bəndi də cavabımız. Cümlələrin birində isim sifətin sualına cavab verir. Bu gözəlliyi məhv etmək vəhşilikdir. Gözəllik artıq burada sifətin isim yaranıb. Burada yoxdur. Qoca kişi dayanmadan danışırdı. İsim sifətin sualacaq. Qoca burada sifətdir. Qızılı rəngdə olan maşın çox gözəl idi. Burada sifətdir, qızılı maşın. Asfalt isimdir. Necə yol asfalt? D bəndi cavabımız. Burada qaldıq. Asfalt yolu yenidən təmir olunmuşdu. Burada material bildirən sözlər isimdir. Taxta, asfalt, dəmir, şüşə, gümüş, qızıl.
Çiğit, pambıq, hansı suala cavab versə də isimdir. Gözəllər ilə gəzməyə çıxmışdı. Burada sifət isimləşib. İsim sifətin sualına cavab verir D bəndində. Hansı sözün tərkibində iki qapalı sait səs var? Səs deyəndə tələffüzə baxacaq. Pinqvində 3 dənə qapalı olacaq. Cırmaqlı yır. 1, 2, 3, 3 dənədir. Ot, du, yur. 1, 2, 2 dənə qapalı. İşləyir, işdiyir kim olacaq? İş, deyir. Burada da 3 dənə qapalı oldu. Təmiz, deyir. Təmiz, deyir olacaq. Burada da bir qapalı artdı. Yəni, ə keçdi qapalıya. Təmiz, deyir formasında olacaq. Cavab qaldı. Ot, duyur sözündə 2 dənə. Bizə deyir ki, səhv yazılmış söz. Tövsiyə bir yana yazılacaq ilə A variantıdır. Ehtiyat bir yə, tərbiyə, cərrahiyyə iki yə, təhkiyə bir yə ilə yazılacaq. Cavab oldu A bəndi. Və salam, testlərimiz bu qədər. Hər birinizə uğurlar.